Həyatdan nakam gedən Mikail Müşfiq, cəmi 30 il yaşayan şairin 10 kitabı çap olunmuşdu. Azərbaycanın tanınmış şairi Mikail Müşfiqin anadan olmasının 104 ili ötür. O, 1908-ci ildə Bakıda ziyalı ailəsində dünyaya göz atmışdır. Əslən, Xızı rayonundandır. İbtidai təhsilini inqilabdan əvvəl Rus Tatar məktəbində almışdır. Azərbaycan Sovet hakimiyyəti qurulduqdan sonra Bakı Darül Müəllimində və 12 saylı dərəcəli məktəbdə oxumuşdur. Azərbaycan Dövlət Darül Fünun Dil və Ədəbiyyat Fakültəsini bitirmişdir. Əmək fəaliyyəti pedagog kimi başlamışdır. Bakının orta məktəblərində 7 il müəllimlik etmişdir. Son iş yeri 18 saylı Bakı şəhər orta məktəbi olmuşdur. Poetik yaradıcılığa 1926-cı ildə Gənc İşçi qəzetində çap edildiyi Bir Gün şeirlərlə başlayır. Bundan sonra dövrü mətbuatda müntəzəm çıxış edib. Mikail Müşfiq bədii tərcümə ilə ciddi məşğul olub, 6 il evli olub. 1931-1937-ci illərdə Dilbər Axundzadə ilə ailə həyatı sürüb. 1968-ci ildə Bakıda Dilbər Axundzadənin Müşfiqli Günlərim adlı xatirələr kitabı nəşr olunub. Kitab çap olunan kimi oxucular arasında böyük maraqla qarşılanmışdır. Kitabın son genişləndirilmiş nəşri isə 2005-ci ildə Gənclik Nəşriyyatında işi üzü görüb. Mikail Müşfiq 1938-ci il yanvarın 6-sında güllələnib. Xatirəsini əbədiləşdirilmək üçün Bakıda büstü qoyulub. Məktəb, küçəyə və meydana adı verilib. Onun yenə o bağ olaydı. Oxu, tar və başqa şiirlərlə populyardır. 1937-ci ildə isə xalqın ürəyini parçaladılar. Bu dəfə zərbə daha çox ədəbiyyat adamlarına dəydi. İmperiya əlindən gələn etdi ki, xalqın ruhunu tamamilə sarsılsın. Ədəbiyyat mahiyyətcə əbədiliyi ifadə edir. Ümumiyyətlə, sənət görünən arxasındakı görünməzliklərdən sorab verir. Zaman-zaman məşhur sənət əsərləri məhz zamanı aşdığına əbədiliyi və ya digər səviyyədə təsdiq edildiyini görə mövcud olur. Bu gündə yaşayır. 30 illərdən başlayaraq Moskva ədəbiyyat adamları arasında özünə çarçılar axtarmağa başladı. Bu ideya tabi olmayanların məhvi planın maharətlə hazırladı və həyata keçirildi. 1937-ci ildə yaradıcı adamların ürəyində və ağlımda elə dəhşətli xof yaradıldı ki, bu gündə həmin xof ürəklərdən çıxmayır. Nə qədər acı səslənsə də, bu gerçəkdir. 37-ci ili represiyaları zamanı bir-birlərini satanlar, xəyanətlər, selində insanların haqsızlığı, imperiyanın mütləq hakimiyyəti bütün aydınlığı ilə göründü, bilindi. Mikail Müşfiqlərin Məmməd Rahimlər tərəfindən başqalarının məruz qalması, müxtəlif adlarda çağırılması, bunu istimaiyyətdə haykü ilə təqdim edilməsi onların həbsi üçün imkan yaratmış oldu. Ədəbiyyat adamlar 37-ci il oktyabrın başlanan kütləvi hadisələr dəhşətli xofun yeni daha qanlı mərhələsi oldu. Represiya dövründə Azərbaycan ədəbiyyatının, mədəniyyətin görkəmli simaları məhv edildi. Mikail Müşfiqin məşhur şeirlərindən bir neçə bəndi təqdim edirik. Yenə o bağ olaydı, yenə yığışardıq. Siz o bağa köçəydiniz, biz də muradımızca. Fələkdən kam alaydı, sizə qonşu olaydı. Arzuya bax, sevgilim, tellərindən incəmi? Söylə, ürəyincəmi? Dolaşma, sıldırım sal qayalıqda. Daşlar ayağını əzər, maralam. Gəl səni bəsləyim gözümün üstə. Etmə aşqından həzər, maralam. Deyirsən, yanında qalacağam mən. Çox gözəl fikirdir, qal. Sənə qurban, nə zaman istəsən əziz canımı, qumral gözlərinlə, al, sənə qurban, oxu, sevdiciyim, öz həvəsinlə, ilham qanadlanır sənin səsinlə, nəğmən də oynasın sellərin səsi, dan yerindən əsən yerlərin səsi, oxu, tar, oxu, tar, səsindən ən lətif şeirlər dinləyim, Oxu tar bir qadar, nəğməni su kimi alışan ruhuma çiləyim. Oxu tar, sənin kim unudar, ey yeniş kütlənin şirin şərbəti.